محمد أخو العلي الأزيم. إلهي آمين. آمين. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وإلى روح المرحومين المقبولين المعلومين رحم الله من يقرأ السورة المباركة الخاتمة. Allah şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Allah bu salamatlığı, bu bəlanı bu xalqın üstündən götürsün. Allah ağa kişinin də atasını rəhmət eləsin, ağa dayını. Gələnlərin hamısının valideyni rəhmət olsun ki, bax, böyükü gündə gəlib bizim şəhidlərimizi yad elədiyi üçün elə böyük bir ağırlığı bu xalqın üstündən götürür. Allah da ağırlığı bunların üstündən götürsün. Prezidentimiz üstündən götürsün. Allah köməyində olsun. Bu yolda zəhmət çəkənlərin hamısına xoşbəxtlik arzulayır. Amin. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. İcra başçısı Rəhimli kəndindəki 20 yanvar şəhid abidəsini də ziyarətə gəldi. أعوذ بالله من الشيطان. Qorumbul qəbir sanlığındakı şəhidlərin qəbirlərini ziyarət etmək üçün Ağa Əkbərov Qarapirim qəbir sanlığına gəldi, eyni doğmalıqla burada uyuyan şəhidləri ziyarət etdi. Nəyə görə bu olmuş? Biri de var, bana. Böyle bir kende gelirsen, alırsın herhalde. Biri bu açılın mı? Thank you.
Ayrı harada var? Pardon, pardon, pardon. Bak, biraz daha var. Çek, çek, çek. Evet, biraz da biraz yakışır. Bunlar biraz daha ötüye dönüş, öyle mi? Bizde var mı? Yok, var mı? Burada kalmaz ha? Gel bak, şu şeyin yaptı. Ne? Klasik Nuruz'un oğlu. Yok, Nuruz değil mi? Yermestanlı da. Eytibarcı, Asikin gazetesi. Olsun, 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 olsun. Nuruz değil mi?